442 şagirdin təhsil aldığı məktəbdən danışacağıq. Əgər buna məktəb demək olarsa, Quba rayonunun Qamqam kənd tam orta məktəbinin elə bir hissəsi yoxdur ki, təhlükəli olmasın. Bu kənddə nə zaman yeni məktəb tikiləcək? Aidiyyatı qurumlar nə düşünür? Mövzunu bölgə müxbirimiz araşdırıb. Şəhid Mübariz Abdullayevin adını daşıyan Quba rayonu Qamqam kənd tam orta məktəbi 41 il öncə inşa edilib. Bu illər ərzində tədris ocağında heç vaxt əsaslı təmir bərpa işləri görülməyib. 442 şagirdin təhsil aldığı məktəb hazırda qəzalı vəziyyətdədir. Təhsil müəssisəsində ancaq yağış yağanda su görmək mümkündür. Dam örtüyü ömrünü çoxdan başa vurduğundan yağış suları zirzəmiyə qədər axır. Sinimiz çox soyuq olur. Oradan daşlar tökülür. Bütün su damır yerə. Pəncərələr sınıqdır, şişə yoxdur. İstilik sistemi yoxdur. Yağış yağanda damdan su tökülür, üstümüzə sement tökülür, döşəmə çox pis vəziyyətdədir. Güclü külək əsəndə biz sinifdən aşağı düşürük ki, sinif üstümüzə uça bilər. Heç bir valideyn istəməz ki, onun övladı təhsildən yayınsın, amma biz valideynlər məcburuq ki, məktəbimizin təhlükəli və fəvqəladə vəziyyət daşıdığına görə övladlarımızı təhsildən yayındıraq. Bir valideyn kimi istəyərdik ki, yeni məktəb tikilsin, məktəbin qapısı, pəncərəsi, yəni yararsız vəziyyətdədir. Sanitar qovşağı ümumiyyətlə yox dərəcədədir. Məktəb uçurmaq üzrədir. Damır, su axır, otaqlar tamamilə uçulur. Quba rayon təhsil şöbəsindən ATV xəbərə bildirildi ki, məsələdən xəbərdardırlar. Həmin kənddə yeni məktəb binasının tikilməsi və yaxud əsaslı təmir olması ilə bağlı Təhsil Nazirinin müvafiq işçi qrupu tərəfindən araşdırma aparılıb. Və vəsait ayrılacağı təqdirdə Qamqam kəndində yeni məktəbin tikilməsi və yaxud mövcud məktəbin binasının təmir olunması nəzərdə tutulmuşdur. Proses nə qədər tez olarsa, məktəblilərin də təhlükə ilə qarşılaşması bir o qədər azalar. Cəfər Talıb, Sadiq Tayaz qızı, ATV Xəbər.